abunə ol. Bakının Nərimanov rayonunda yol nəqliyyat hadisəsi zamanı avtomobil körpüdən aşıb. APA-nın məlumatına görə Raven markalı avtomobil Heydər Əliyev və Ziya Bünyadov prospektlərini birləşdirən yol ötürücü körpü ilə hərəkətdə olan zaman idarəetmədən çıxaraq aşıb və körpüdən aşağı düşüb. Əraziyə polis əməkdaşları yaxınlaşan zaman orada sürücünü aşkar etməyiblər. Onun ərazidən yayındığını, eyni zamanda xəsarət aldığı ehtimal olunur. Hazırda polis sürücünün şəxsiyyətini və qəzanın təfərrüatını müəyyənləşdirməyə çalışır.